Bakı Şəhər Dövlət Yol Polisi İdarəsi sürücülərə xəbərdarlıq edib. Bildirilib ki, xüsusi texniki vasitələrlə, eləcə də yol polisinin müşahidələrinə əsasən bir sıra sürücülər idarə etdikləri avtomobillərdən ətrafa müxtəlif növ tullantılar atırlar. Bu da əhalinin narahatçılığına və haqlı narazılığına səbəb olur. Xüsusi texniki vasitələrlə, eləcə də vizual müşahidələrimizə əsasən bir sıra sürücülərin idarə etdiyi avtomobillərdən ətrafa müxtəlif növ tullantıların atılmasının şahidi oluruq. Belə hallar paytaxtın ümumi görüntüsünə təsir etməklə yanaşı, ekologiyanın çirklənməsinə, xüsusən də pandemiya dövründə müxtəlif növ infeksiyaların yayılmasına səbəb olur. Sürücülərimizin diqqətinə çatdırmaq istəyirik ki, bu cür xoşa gəlməz addımlar əhalinin narahatçılığına və haqlı narazılıqlarına səbəb olmaqla yanaşı, həmçinin inzibati xətadır və inzibati xətalar məcəlləsinin 327.1-ci maddəsinə əsasən məsuliyyət nəzərdə tutur. Bir daha sürücülərimizdən xahiş edirik ki, bu növ qayda pozuntularını törətməkdən çəkinsinlər. Qeyd edək ki, nəqliyyat vasitələrindən bayra hər hansı əşyanın atılmasına görə İnzibati Xətalar Məcəlləsinin 237.1-ci maddəsi ilə 40 manat cərimə nəzərdə tutulur.